mövzunu daha geniş müzakirə eləmək üçün hal-hazırda bizimlə birbaşa telefon bağlantısında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Jalə xanım Əliyevadır. Sabahınız xeyir olsun Jalə xanım. Elə ilk olaraq suala keçid almaq istəyirəm ki, yeni qərar nələri dəyişəcək? Təşəkkür edirik Jalə xanım. Yeni qərar nələri dəyişəcək və icrası nə vaxta nəzərdə tutulur Jalə xanım? Bir cavab verə bilərsinizmi bizim bu sualımıza? Bəli, qeyd edildiyi kimi, dünən Azərbaycan Respublikasının Milli Məclisində Əmək və Sosial Siyasət Komitəsinin iclasında baxılan məsələlərdən biri də əmək pensiyaları haqqında qanunu dəyişiklik layihəsi ilə bağlı idi və dəyişikliyə əsasən 5 və daha çox uşağı olan ailələrdə qadınlar pensiyaya digər vətəndaşlardan 5 il tez çıxma imkanı qazanacaqlar. Eyni zamanda qəyyumluğa uşaq götürən ana himayəsindən məhrum olan uşaqlara da 5 və daha artıq uşağa baxan ana da eyni şəkildə 5 il tez pensiyaya çıxma hüququ qazanacaqdır. Lakin eyni zamanda bir də onu da qeyd etmək istəyirik ki, bu müddət əgər qadın vəfat edərsə, atanın ataya, kişiyə də şamil ediləcəkdir. Yəni, əgər ailədə 5 və daha çox uşaq varsa və yaxud ailə 5 və ya daha çox uşağı qəyyumluğa götürübsə, evladlığa götürübsə, o zaman və ana vəfat edibsə, o zaman kişi də, uşaqlara baxan ata da əmək pensiyasına 5 il tez çıxa bilir, işinə xitam verilə bilir. Yəni, dəyişiklik çox mütərəqqi dəyişiklikdir və biz dünən bu qanun layihəsini plenar iclasa tövsiyə etdik. Bu qanun layihəsi bugün birinci oxunuşda komitənin iclasında müzakirə edildi və yekdilliklə plenar iclasa tövsiyə edildi və daxili nizamnaməyə görə hər bir qanun 3 dəfə müzakirə edildikdən sonra 2-ci və 3-cü oxunuşdan sonra qəbul edilir tam olaraq və ondan sonra və daha sonra prosedur qaydalar bitdikdən sonra qüvvəyə minir. Yəni, bu da o deməkdir ki, yaxın vaxtlarda bu qanun tam qüvvəsini qazanacaqdır. Aydındır. Çox sağ olun. Təşəkkür edirik sizə, Jalə xanım. Və bir daha xatırladır ki, birbaşa telefon bağlantısında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Jalə xanım Əliyevaydı.